Qobo Park 3 yaşayış kompleksinin açılışında iştirak etmək üçün Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva bura gəldilər. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev və Paşa Holding şirkətinin nümayəndəsi, layihə rəhbəri Kamil Əliyev təməli ötən ilin iyulunda qoyulan kompleksdə yaradılan şərait barədə məlumat verdilər. Sifarişçisi Paşa Holding, qodraqçısı isə Kristal Abşeron MTK olan Yeni Qəsəbə, Röşbatanda istifadəyə verilən Qobo Park 1 və Qobo Park 2 yaşayış komplekslərinin yanında inşa olunub. Bütün bu yaşayış komplekslərinin inşası Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsüyle həyata keçirilib. Qeyd edək ki, məcburi köçkünlər üçün salınan bu yaşayış komplekslərinin yeri əvvəllər baxımsız sahə olub. Burada yaşamaq üçün heç bir sosial infrastruktur mövcud olmayıb. 2018-ci ildə bu ərazidə Qobo Park 1, ötən il isə Qobo Park 2 yaşayış kompleksləri istifadəyə verilib. Birinci yaşayış kompleksində 1026 ailəlik 11 ədəd 9 mərtəbəli yaşayış binası, ikinci yaşayış kompleksində isə 1300 ailəlik 13-10 mərtəbəli yaşayış binası inşa olunub. Bu komplekslərin ərazisində məktəblər, uşaq bağçaları, poliklinika, tibb, poç məntəqələri, idman zalları və digər zəruri sosial infrastruktur yaradılıb. Qobo Park 3 yaşayış kompleksində 10 mərtəbəli 13 yaşayış binası inşa olunub. Dövlətimizin başçısı və birinci xanıma ərazidə özəl şirkətlər tərəfindən inşa olunan yaşayış kompleksi barədə də məlumat verildi. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva kompleksin ərazisində yerləşən 287 yerli uşaq bağçasında və Füzuli rayon 4 saylı 960 yerli tam orta məktəbdə yaradılan şəraitlə də tanış oldular. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevaya qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin layihəsi olan Xarı Bülbül Xalçaçılıq və Naxış Emalatxanası haqqında məlumat verildi. Dövlətimizin başçısı və birinci xanım mənzillərdə yaradılan şəraitlərə tanış oldular. Məlumat verildi ki, kompleksdə iki biznes layihəsi də reallaşdırılıb. Burada yumşaq, plastik oyuncaqlar və tekstil məhsullarının, həmçinin sterilizə olunmuş tibbi ləvazimatların istehsalı müəssisələri yaradılıb. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva məcburi köçkünlərlə görüşdülər.